Salam dəyərli izləyicilər, dəyərli abituriyentlər, hər vaxtınız xeyirli olsun. Bugünkü izahım sizlər üçün güvənin 20 sınağı olacaq və ilk sınaqla başlayırıq. İnşallah bütün sınaqların izahını sizlərə təqdim edəcəm. Gəlin vaxt itirmədən başlayaq ilk sınağımızın izahına. Qələmimizi götürək və başlayaq. Birinci sualda deyir ki, doğru olmayan sıraları müəyyən edin. Şərti işarələr və onların adları, qrupları. Birdə verilib, baxın, nədir bu? Qələmimizi biraz kiçildək. Birdə verilib tək ol, deyir miqyassız. Bəli, tək ol miqyassız olar. Bu düzgündür. Düzgün olduğu üçün bunu götürməliyik. Çünki bizə düzgün olmayanları seçməyi tələb edir. 2-də metal çörpü konturlu. Aha, bu yanlışdır. Çünki metal çörpü olacaq miqyassız. Yanlış olduğu üçün bunu götürərik. 3-də deyir ki, meyvə bağı və miqyassız. Aha, meyvə bağı miqyassız yox, konturlu şərti işarə olduğu üçün bunu da götürərik. 4-də deyir seyrək meşə konturlu, bəli, düzgündür, götürmərik. 5-də deyir şose yolu xətti, bəli, düzgündür, götürmərik. Deməli, bir daha diqqət edirik. Doğru olmayan sıraları bizdən tələb etdiyi üçün 2 və 3-ü götürərik. Düzgün cavab birinci sualda A. İkinci sualda deyir hansı coğrafi enlikdə qütb ulduzu daha böyük bucaq altında görünür. Yadımıza salırıq. Qütb ulduzu hansı ərazidə görünürdü hər zaman? Şimal yarımkürəsində. Deməli, cənub yarımkürəsində olan əraziləri çıxarıq. Və şimal yarımkürəsində də biz qeyd edirdik ki, qütb ulduzu hansı enliyin üzərindədirsə, həmin dərəcə bucaqla görsənir. Deməli, şimal yarımkürəsində yerləşən və ən böyük bucaqla göründüyü ən yüksək enlik olacaq. Yəni, 70 dərəcə şimal enliyi. Düzgün cavab ikinci sualda Y variantı. 3-də deyir ki, uyğunluq gözlənilmişdir. Ədədi miqyası çevirib xətti miqyasa. Baxaq, 1 bölünsün 850 min, 8,5 km kimi yazıb, bəli, 5 sıfıra atsaq, 4 sıfır gedər, sıfırın birini də atmaq üçün deməli 8,5-i ayırarıq və 8,5 km olar. 1 düzgündür. 2, 1 bölünsün 30 min, 300 metr kimi yazıb, bəli, baxın, biz buradan metrin 2 sıfırını atmışıq və 300 metr qalıb. Tamamilə düzgündür. 2-də düzgündür. 3-də deyir 66 kilometr. Baxın, gəlin sayaq. Burada 2 sıfır, 3 sıfır atsaq, aha, burada qalacaq 660 kilometr. Deməli, bu yanlışdır. 4-də 200 metr. Baxın, 2 sıfır atsaq metrdən qalacaq 200 metr. Deməli, bu da düzgündür. 5-də 23 min, 23 metr. Xeyr, baxın, burada 2 sıfır atsaq 230 metr qalar. Deməli, bu da yanlışdır. 6-da 700 kilometr. Baxın, 2 sıfır atdıq, 3 sıfır atdıq, 70 kilometr qalır. Deməli, bu da yanlışdır. Uyğunluq gözlənilmişdir bizə deyirsə düzgünləri. Yəni, 1, 2 və 4-ü götürərik. 3-cü sualda düzgün cavab A. 4-cü sualda deyir ki, planda ölçüləri təyin edilə bilməyən şərti işarələri müəyyən edin. Yəni, bizdən miqyassız şərti işarələri istəyir. Baxın, şose yolu xətti də olmaz, suvarma kanalı xətti də olmaz. Telegüllə miqyassızdır, taxta körpü miqyassızdır, dayanacaq miqyassızdır. Meyvə bağı konturlu da olmaz. 3, 4, 5. Düzgün cavab 4-cü sualda C. 5-də deyir, Avrasiya materikansı yarımkürə və yarımkürələrdə yerləşmir. Avrasiya şimal, şərq və qərb yarımkürələrində yerləşir. Deməli, cənub yarımkürəsində yerləşməz. 5-ci sualın düzgün cavabı olacaq B bəndi. 6-da deyir, xəritə sxemdəki təsvir üsulunu müəyyən edin. Baxın, hündürlük şkalası verilib. Deməli, bunlar nə oldu? Eyni hündürlüyə malik nöqtələr birləşdirən xətlər, yəni izohipislər. İzohipislər təsvir olunur. Hansı üsulla? Təbii ki, izoxətlər üsulu ilə. Düzgün cavab alacaq 6-cı sualda Y bəndi. 7-ci sualda qeyd olunur ki, Euler-Venn diaqramını tamamlayan bəndi müəyyən edin. Ümum coğrafi xəritələr və tematik xəritələr üçün oxşar xüsusiyyət. Baxaq, üzərindəki bütün coğrafi obyektlər eyni səviyyədə təsvir edilir. Bu, ümum coğrafi xəritəyə aid olduğu üçün çıxarıq. Riyazi əsaslı təsvir vasitələridir. Bəli, baxın, hər ikisi riyazi əsaslı. Ümumiyyətlə, bütün xəritələr miqyas istifadə olunursa, riyazi əsaslı təsvir vasitələridir. Deməli, düzgün cavab olacaq B. Gəlin, baxaq digərlərinə də. Sinoptik xəritələr tematikdə hər hansı bir mövzu və ya hadisə daha müfəssəl olur tematikdə.
İqlim qurşaqları, torpaq və bitki örtüyü bu tip xəritələrdə, bu da tematikdə. Deməli, bunlar fərqli xüsusiyyətlərdir. Oxşar xüsusiyyətlər olacaq B variantında. 8-ci sualda deyir ki, hansı coğrafi hadisə daha gec baş vermişdir? İlk dünya səyahəti 1519-1521, Amerikanın kəşfi 1492, Avropadan Hindistana gedən dəniz yolunun açılması 1498, Antarktidanın kəşfi 1820, Avstraliyanın kəşfi 1771-ci il. Deməli, ən gec olacaq ən soyuq materikin, Antarktidanın ruslar tərəfindən kəşfi 1819-21-ci illərdə qeyd olunur. 1820-ci ildə qeyd olunur. Düzgün cavab olacaq 8-də D variantı. 9-da deyir, Daşkəsən və Gəncə şəhərləri arasındakı məsafə Salyan və Neftçala şəhərləri arasındakı məsafəyə bərabər olub 40 km təşkil edir. Bu məsafə Daşkəsən və Gəncə şəhərləri arasındakı ərazini təsvir edən birinci xəritədə 4 cm. Baxın, yazırıq birinci xəritə və bizə 4 cm deyirsə, həqiqi məsafəmiz 40 km-dirsə, buradan miqyası taparıq. 40-ı bölərik 4-ə, olar 10. Deməli, birinci xəritədə miqyas 1 bölünsün 10, yanında 5 dənə 0. İkinci xəritədə isə bizə deyir Salyan və Neftçala şəhərlər arasındakı ərazini təsvir edən ikinci xəritədə 8 cm. 40-ı bölərik ikincidə 8-ə, eləyər 5. Baxın, birinci xəritənin miqyası 10, ikinci 5. Birinci daha kiçik miqyaslı, ikinci daha böyük miqyaslı. İndi bizə deyir, buna əsasən doğru fikri müəyyən edin. Birinci xəritədə generalizasiya daha kiçikdir. Deməli, bizdən doğru fikri müəyyən edir. Bizdən buna əsasən doğru fikri müəyyən edin. Aha, birinci xəritədə generalizasiya daha kiçikdir. Baxın, birinci xəritə kiçik miqyaslı olduğu üçün burada generalizasiya daha böyük olacaq. Biz qeyd etmişdik ki, generalizasiya ümumiləşdirmək kiçik miqyaslı xəritədə daha çox olur. Onun üçün A yanlış. B-də deyir, ikinci xəritənin miqyası daha kiçikdir. Əksinə, baxın, ikinci xəritənin miqyası daha böyükdür. B yanlış. C-də deyir, hər iki xəritədə kiçiltmə dərəcəsi eynidir. Xeyr, baxın, birində 5-dir, birində 10. Deməli, C də yanlış. D-də deyir, birinci xəritənin miqyası daha böyükdür. Əksinə, birinci xəritənin miqyası daha kiçikdir. D də yanlış. Qalır Y. İkinci xəritədə obyektlər daha müfəssəl təsvir olunmuşdur. Bəli. Çünki biz qeyd edirdik ki, böyük miqyaslı xəritələrdə obyektlər daha müfəssəl. Kiçik miqyaslı xəritələrdə isə əksinə daha deməli, təhrif olunmuş şəkildə təsvir olunurdur. Deməli, düzgün cavab olacaq 9-cu sualda Y variantı. Çünki bəli, ikinci xəritə daha böyük miqyaslı olduğu üçün burada obyektlər daha müfəssəl olacaq. 10-cu sualda deyir, həqiqi sahəsi 100 km² olan bataqlığın xəritədəki sahəsi 4 cm²-dır. Xətti miqyası müəyyən edin. Baxın, miqyası tapmaq üçün biz nə edirdik sahə düsturlarında? Həqiqi məsafə 100 bölünsün, xəritədəki məsafə 4 və kök altında. Baxın, kökdən ilk öncə bölək, 100-ü 4-ə böləndə 25, 25-dən də kök çıxır 5. Yəni 5 kilometr. Baxırıq. Aha, elə A variantı 5 kilometr. 10-cu sualda düzgün cavab A variantı. B-də 50 metrdir, C-də 40, D-də 50 kilometr, Y-də 20 kilometr. Bunlar olacaq yanlış. Düzgün cavab A bəndi. 11-ci sualda qeyd olunur ki, hansı alim iqtisadi coğrafiya terminini elmə gətirmişdir? Biz qeyd edirdik, iqtisadi coğrafiyanın banisi Mikhail Lomonosov 1760-cı ildə olmuşdur. Deməli, 11-ci sualda düzgün cavab olacaq C. Dokuçayev torpaq coğrafiyası, Humboldt Cənubi Amerikada tədqiqatlar aparıb, bitki coğrafiyası, iqlimşünaslığın inkişafında xidmətləri olub. Kopernik heliosentrik sistem nəzəriyyəsinin banisidir. Herard Mercator ilk atlası tərtib edib, kartografiya elminin banisi hesab olunur. Onun üçün bunları çıxarıq. Düzgün cavab olacaq Lomonosov. 12-ci sualda qeyd olunur ki, 1 bölünsün 60 milyon miqyaslı xəritədə şimal coğrafi qütbündən K nöqtəsinə qədər olan ən qısa məsafə neçə santimetr olur? Şimal coğrafi qütbü yerləşdi 90 dərəcə şimal enliyində. Düzdürmü? Bizə verilən K nöqtəsi 60 şimal enliyindədir. Bunların arasında məsafə olacaq 30 dərəcə. 30 dərəcəni də kilometrə çevirmək üçün nə etməliyik? Meridian üzərində 1 dərəcə 111 kilometr olduğu üçün vurarıq 111-ə. Bu da edər 3330 kilometr. Deməli, həqiqi məsafəmiz 3330 kilometr. Miqyasımız da 5 sıfırı silərik, qalar 600. Deməli, nə edərik biz? Miqyası tapmaq, daha doğrusu,
xəritədəki məsafəni tapmaq üçün həqiqi məsafəni bölərik miqyasa. Yəni 3330 bölünsün miqyas. Yəni 5 sıfır siləndə 600 qalır. Böldüyümüz zaman bu da edəcək 5,55 santimetr. 12-ci sualda düzgün cavab Y variantı olacaq. 13-cü sualda qeyd olunur ki, dünyanın siyasi xəritəsinə əsasən nəyi təyin etmək olmaz? Biz bilirik ki, dünyanın siyasi xəritəsində ölkələr, onların sərhədləri, paytaxtları, mövqelərini təyin edə bilərik. Baxaq. A-da deyir dağların və elə A. Dağların və düzənliklərin mövqeyini biz siyasi xəritədə yox, fiziki xəritədə tapa bilərik. Deməli, düzgün cavab alacaq 13-də A variantı. B-də deyir ölkələrin inzibati sərhədlərini, yəni bunu düzgün kimi götürək. Ölkələrin inzibati sərhədlərini təyin edə bilərik. Xəzər dənizinin yerini təyin edə bilərik. Afrika və Avrasiya materiklərinin qonşuluq mövqeyini təyin edə bilərik. Qitələrin sahil xəttlərini təyin edə bilərik. Deməli, dağların və düzənliklərin mövqeyini biz siyasi xəritədə təyin edə bilmərik. 14-cü suala keçək. Qeyd olunub ki, cədvəldə 4 inzibati rayonun sahəsi verilmişdir. Bu rayonların xəritələri ayrı-ayrılıqda ölçüsü 30 vurulsun 50 sm olan kağızda təsvir edilərsə, həmin xəritələrin miqyaslarına görə kiçikdən böyüyə doğru sırasını müəyyən edin. Baxın, dəyərli abituriyentlər, burada bir məsələyə diqqət edin. Hansı inzibati rayonun sahəsi böyükdürsə, baxın, diqqət edin, onun miqyası daha kiçik olacaq. Hansı inzibati rayonun sahəsi kiçikdirsə, onun miqyası daha böyük olacaq. Deməli, ən böyük olan sahəsi bizə kiçikdən böyüyə deyir. Sahəsi ən böyük olan Xocavənd olacaq, ən kiçik. Daha sonra Cəbrayıl olacaq, ondan daha nisbətən böyük. Və biz böyüyə doğru gəlsək, Xocalı və Şuşa. Yəni, baxın, 2, 4, 3 və 1. Yəni, A variantındakı kimi olacaq. Aydın oldu. Baxın, bizə deyirsə ki, müqayisə edin, sahələri veribsə, hansı inzibati rayonun və yaxud hansı ərazinin sahəsi daha böyükdürsə, həqiqi məsafəsi, həqiqi sahəsi, onun miqyası daha kiçik olacaq. Hansı inzibati rayonun, hansı ərazinin sahəsi daha kiçikdirsə, onun miqyası daha böyük olacaq. Bu şəkildə yadda saxlayın. Düzgün cavab olacaq 14-də A variantı. 15-də deyir, Bering və Dejniyov hansı materikin ucqar şərq hissələrinin öyrənilməsində iştirak etmişdir. Bu, təbii ki, olacaq Avrasiya materiki, səyyahlar mövzusu. 16-da qeyd olunur ki, Euler-Venn diaqramını tamamlamayan bəndi müəyyən edin. 30 dərəcə şərq uzunluğu meridianı və 70 dərəcə şərq uzunluğu meridianı. Baxaq. Avrasiya və Antarktida materiki ilə kəsişir. Bəli. Ümumiyyətlə, bütün meridianlar Antarktida materiki ilə kəsişir və bu iki meridian Avrasiya materiki ilə də kəsişir. Deməli, A yanlış olar. Daha doğrusu düzgün olar. Bizə tamamlamayın. Yanlışı seçməyimizi istəyir. B-də deyir, 1 dərəcəlik qövsünün uzunluğu təqribən 111 kilometrdir. Bu, bütün meridianlarda bu cür olduğu üçün deməli, bu da tamamlayır, götürməliyik. C-də deyir, 40 dərəcəlik şimal enliyi üzrə Bakı şəhərinə qədər ən qısa məsafə 1708 km olar. Baxın, Bakı yerləşir 50 şərq uzunluğunda. Hər ikisindən Bakıya məsafə 20 dərəcədir və 20-ni də biz 40 dərəcəlik üzərində 1 dərəcəlik qövsün uzunluğu 85,4 olduğu üçün 20-ni 85,4-ə vurarıq. Bu da edər 1708. Deməli, bu da düzgündür. C-ni də götürməliyik. D-də deyir, qərb və şərq yarımkürələrinin sərhədini təşkil edir. Aha, baxın, bu yanlışdır. Qərb və şərq yarımkürələrinin sərhədini ya Greenwich, ya da 180 dərəcəlik meridian təşkil edir. Onun üçün D yanlış olduğu üçün D olacaq Euler-Venn diaqramını tamamlamayan bənd. Y-də deyir, Şimal Buzlu okeanı ilə kəsişir. Bəli, hər ikisi kəsişir. Deməli, 16-cı sualda düzgün cavab olacaq Y. 17-ci sualda deyir, sxemdə kəsmə yüksəkliyi neçə metr olmalıdır ki, A nöqtəsinin mütləq hündürlüyü 550 metr olunsun. Baxın, xarici horizontal 450 metrdir. Bizə deyir, A 550 olsun. Bunların arasında 100 metr fərq var və 1, 2, 3, 4 deməli, horizontalın arasında olan məsafə var və biz, baxın, neçəni 4-ə vurmalıyıq ki, 100 eləsin. Çünki bunların ikisinin arasında 100 metr məsafə var. Baxsaq, bu da olacaq 25. Baxın, 450, 475, 500, 525 və 550. Aydındır.
Deməli, kəsmə yüksəkliyi 25 olmalıdır ki, biz 25-25 qalxanda A nöqtəsi olsun 550 metr. 17-də düzgün cavab olacaq C. Keçək 18-ə. Qeyd olunur ki, hansı fikir doğrudur? A-da deyir, 225 üfüqün əsas cəhətinin azimutudur. Bu yanlışdır. Əsas azimutlar 0, 90, 180 və 270-dir. Bakıda qütb ulduzu 50 dərəcə bucaq altında görünür. Xeyr, Bakıda qütb ulduzu Bakının yerləşdiyi enlik hansıdır? 40 dərəcə şimal enliyi. Deməli, 40 dərəcə bucaq altında görünür. B-də yanlış. C-də deyir, planda üfüqün cəhətləri dərəcə toru. Ümumiyyətlə, planda dərəcə toru olmaz. Dərəcə toru ancaq xəritədə olar. C-də yanlış. D-də deyir, yamacın dikliyi artdıqca horizontallar arasındakı sıxlıq artır. Bəli, tamamilə düzgündür. Baxın, biz nə deyirdik? Horizontallar bir-birinə nə qədər yaxın olsa, yamac bir o qədər dik olar. Horizontallar bir-birindən nə qədər uzaq olsa, yamacın dikliyi bir o qədər az olar. Deməli, D variantı düzgündür. Y-də deyir, yer səthində bir nöqtənin digər nöqtəyə şaquli xətt üzrə hündürlük fərqinə mütləq hündürlük. Aha, xeyr. Baxın, nisbi hündürlük olacaq bu. Deməli, Y də yanlışdır. 18-də düzgün cavab olacaq D variantı. 19-da qeyd olunur ki, miqyası 1/300.000 olan xəritədə paletkadakı sahənin yer üzündə nə qədər sahə tutduğunu müəyyən edin. Aha, baxın, 4 paletka biz bilirik ki, 1 sm-dir. İndi bütün bu paletkaları biz saymalıyıq. Bunları saysaq, deməli, 24 paletka edəcək. Baxın, yarımçıq paletkaların ikisini bir paletka kimi hesab edirik. Və 24 paletkanın sahəsini tapmaq üçün bölərik 4-ə. Bu eləyər 6 sm kvadrat. Deməli, paletkanın sahəsi 6 sm kvadrat eləyəcək. Və miqyasımız da, baxın, 5 0 silsək qalacaq 3. Sahəni tapanda nə edirdik? Deməli, həqiqi sahəni tapmaq üçün biz miqyasın kvadratını vurmalıydıq xəritədəki sahəyə. Miqyas 3-dür. Miqyasın kvadratı olacaq 9. 9-u da xəritədəki məsafəyə 6-ya vursaq edəcək 54 kilometr kvadrat. Deməli, bu qeyd olunan ərazidə bizim həqiqi sahəmiz olar 54 kilometr kvadrat. Keçək 20-ci suala. Qeyd olunur ki, Bakı şəhəri coğrafi koordinatları 55 şimal enliyi və 83 şərq uzunluğu olan Novosibirsk şəhərindən hansı istiqamətdə yerləşir? Baxın, bunun ən rahat yolu nədir? Çəkirik, baxın, coğrafi koordinatları. Bakını çəkirik 40 və 50. İndi yazmıram üzərində. Bax, bu oldu Bakı. Bir də çəkirik 55 və 83. Deməli, bu da oldu Novosibirsk. Burada da Bakı şəhəri yerləşir. Bizə deyir ki, Novosibirsk şəhərindən Bakı hansı istiqamətdə yerləşir? Baxın, diqqətlə baxsaq, Novosibirsk buradaydı. Bu istiqamətdə. Yəni, cənub-qərb istiqamətində yerləşəcək. Əksinə bizə desəydi, Novosibirsk Bakıdan hansı istiqamətdə yerləşsəydi? Cənub-qərbin əksi, yəni şimal-şərqdə olardı. Deməli, Bakı Novosibirskdən oldu cənub-qərb, yəni 225 dərəcəlik azimutda. Düzgün cavab 20-ci sualda olacaq B variantı. 21-ci sualda deyir ki, silindrik kartoqrafik proyeksiyada hazırlanmış xəritədə ən az təhrif olunan regionu müəyyən edin. Biz qeyd edirdik ki, silindrik kartoqrafik proyeksiyada qlobus sanki silindrin içərisinə daxil olurdu və silindrə toxunan ərazilərdə tərif olunurdu. Burada uyğun gəlirdi ekvator xəttinin kəsdiyi və ekvatora yaxın ərazilərdə. Baxın, biz bu əraziləri müqayisə etsək, ekvatora ən yaxın, ekvatorun kəsdiyi ərazi olacaq Mərkəzi Afrika. Deməli, düzgün cavab olacaq 21-də D variantı. Digərləri ekvatordan uzaq olduğu üçün tərif daha çox olur. 22-də qeyd olunur ki, Bakı şəhərinin yerləşdiyi paralel çevrəsinin uzunluğu. Biz bunu necə tapırıq? Baxın, Bakı şəhəri 40 dərəcəlik şimal enliyində yerləşir. Və 40 dərəcəlik şimal enliyində 1 dərəcənin uzunluğu nə qədər idi? 85,4 kilometr. Və biz 85,4 kilometri, baxın, 1 dərəcə 85,4 kilometrdirsə, bəs 360 dərəcə, yəni paralel çevrəsinin uzunluğu nə qədər olar? Bu şəkildə tənasüb qurmalıyıq və 360-ı vurmalıyıq 85,4-ə. Bu da edər 30.744. Düzgün cavab A variantı. İstənilən paraleldə bizdən ümumi paralelin uzunluğunu soruşsa, onun 1 dərəcəlik uzunluğunu vurmalıyıq 360 dərəcənin özünə və düzgün cavabı tapmış olarıq.
Qapalı test nümunələrini bitirdik, dəyərli izləyicilər. İndi gəlin keçək açıq tipli suallara. 23-də qeyd olunur ki, M nöqtəsindən hərəkətə başlayan turistlər əvvəlcə 0 dərəcəli azimutla. Baxın, burada çəkirəm M nöqtəsi və turistlər səyahətə başlayıb. Əvvəlcə 0 azimutla, yəni şimala gediblər 10 km, sonra qərb istiqamətinə 270-dən yenə 10 km gediblər. Daha sonra isə cənuba 20 km. Baxın, biraz aşağı çəkək. Cənuba isə 20 km gediblər təxminən. Və bizə qeyd edir ki, N məntəqəsinə çatıblar. Burada M məntəqəsi. Onların başlanğıc nöqtə, yəni M-ə ən qısa məsafə ilə hansı azimutla qayıtmaları daha məqsədə uyğundur. Baxın, hansı azimutla olar? Təbii ki, bu azimutla. Bu azimutla hansı azimutdur? Şimal-şərq azimutu. Yəni 45 dərəcəlik azimut. Aydın oldu. Bu tipli suallar, azimut sualları çox maraqlı və rahat suallardır. Bunları şifahi deməli tapa bilərik, amma daha vərdiş etdikdən sonra. Əgər şifahi tapa bilmiriksə, bu şəkildə çəkək və düzgün cavabı tapmış olacağıq. Deməli oldu 45 dərəcəlik azimut. Bizdən təkcə azimutu istədiyi üçün bu şəkildə yazarıq. Əgər istiqaməti də soruşsaydı, yazardıq şimal-şərq istiqaməti. 23-cü sualın cavabı 45 dərəcəlik azimut. 24-cü sualda qeyd olunur ki, bütövlükdə Cənub yarımkürəsində yerləşən materikləri kəşf etmiş səyyahlardan deyil. Yanson Avstraliyanı bütövlükdə Cənub yarımkürəsindədir götürməliyik. Humboldt heç bir materiki kəşf etməyib. Sadəcə Cənubi Amerikada tədqiqat aparıb. Deməli, bunu götürərik. Vasco da Gama Hindistana dəniz yolunu kəşf edib. Heç yeri kəşf etməyib. Götürərik. Bax, Lazarev Bernhausen biz qeyd edirik, Antarktidanı kəşf ediblər. Deməli, Antarktida da bütövlükdə Cənub yarımkürəsində olduğu üçün bunlar da çıxar. Leif Erikson, deməli, biz qeyd edirdik, Viking idi və təxminən 1000-ci ildə Şimali Amerikanın şimal-şərq istiqamətinə gedən şəxslərdən biri olmuşdur. Və bu heç bir, ümumiyyətlə, Cənub yarımkürəsində olmayıb və heç bir materiki kəşf etməyib. Deməli, düzgün cavab olacaq 2, 3 və 5. 24-cü sualın düzgün cavabı 2, 3 və 5. Keçək 25-ci suala. Qeyd olunur ki, uzunluğu 9 km olan qaz kəmərinin topografik xəritədə 20 sm olduğunu bilərək, bu xəritədə miqyasın kəmiyyətinin neçə metr olduğunu hesablayın. Baxın, biz burada miqyası necə tapardıq? Həqiqi məsafəni bölərdik xəritədəki məsafəyə. Həqiqi məsafəmiz 9 km olduğu üçün gəlin bunu çevirək metrə. Bunu metrə çevirsək edəcək 9000 və 20 sm. 9000-i də 20-yə bölsək edəcək 450. Deməli, bu xəritədə miqyasın kəmiyyəti olacaq 450 metr. Aydın oldu. 20, deməli, 5-ci sualın cavabı 450 metr. Keçək 26-cı suala. 26-cı sualda qeyd olunur ki, sxemə əsasən Bakıdan hərəkətə başlayan təyyarə 854 km/s orta sürətlə şərq istiqamətində 2 saat uçaraq A nöqtəsinə çatmışdır. Təyyarənin getdiyi yol neçə dərəcəyə uyğundur? Baxın, 854 km/s sürətlə gedib və Bakıda 1 dərəcə 85,4 biz qeyd etmişdik ki, 85,4 km-dir. Deməli, biz 854 km-ə neçə dərəcə getdiyini tapmaq üçün 85,4-ü bölərik 854-ə. Bu da edəcək 10 dərəcə. Deməli, baxın, 1 saata 10 dərəcə yol gedib. İndi bizə deyir ki, 2 saat uçaraq A nöqtəsinə çatmışdır. 2 saat uçacaqsa 2-ni də vurarıq 10-a, edər 20. Deməli, səyyah 20 dərəcə yol gedib. Hansı uzunluğa çatacağını soruşsa, deyərik 70 dərəcə şərq uzunluğu. Amma bizə təkcə neçə dərəcə yol getdiyini soruşduğu üçün biz 20 dərəcə qeyd edərik. Keçək 27-ci suala. Uyğunluğu müəyyən edin. İcmal xəritələr, icmal topoqrafik xəritələr və topoqrafik xəritələr. Baxın, icmal xəritələr kiçik miqyaslı xəritələrdir. Baxarıq, baxın, C və Y 1 milyondan daha kiçik. C və Y. İcmal topoqrafik orta miqyaslı xəritələrdir, yəni 1 bölünsün 200 mindən 1 milyona qədər. Baxın, B və D olar. Topoqrafik xəritələr də böyük miqyaslı xəritələrdir, yəni 1 bölünsün 200 minə qədər. Bu da olar 10 mindən 200 minə qədər. Bu da olar A bəndi.
27-ci sualın düzgün cavabı 1C-Y, 2B-D, 3A olacaq. Keçək situasiya üzrə tapşırıqlara. Situasiyada qeyd olunur ki, yer səthinin kiçik sahələrinin yuxarıdan kiçildilmiş təsvirinə plan deyilir. Bəli, məhəllin planının tərtibi üçün istiqamət, şərti işarələr və miqyasdan istifadə edilir. Təbii ki, şəkildə təsviri verilmiş plana əsasən aşağıdakı tapşırıqları cavablandırın. Aha, baxaq tapşırıqlara. 28-də deyir, planda konturlu şərti işarələrlə hansı coğrafi obyektlər təsvir olunmuşdur? Baxın, baxarıq. Konturlu nə idi? Hər hansı sahəni əhatə edən. Baxın, burada kolluq, burada üzümlük, göl, meyvə bağı, deməli, yaşayış məntəqələri. Deməli, bu ərazilər olacaq necə? Konturlu şərti işarələr. 28-ci sualın düzgün cavabını tapdıq. 29-da deyir ki, planda göstərilmiş A və B nöqtələri arasında yol 15 cm olarsa, onun həqiqi uzunluğunu hesablayın. Baxın, deyir ki, A ilə B-nin arasında 15 planda santimetr yol var və həqiqi məsafə. Miqyas nə qədərdir? 1/5000, yəni 50 metr. 2 sıfır silsək 50 metr. Biz nə etməliyik? Həqiqi məsafəni tapmaq üçün miqyası, yəni 50-ni vurmalıyıq xəritədəki məsafəyə, yəni 15-ə. Bu da edəcək neçə? 750. Deməli, bizim həqiqi məsafəmiz olacaq 750 metr. Daha sonra 29-cu sualın digər hissəsində isə deyir, bu yol üzərindəki yel dərmanının A nöqtəsindən hansı istiqamətdə yerləşdiyini müəyyən edin. Baxın, yel dərmanı buradaydı, bunun üzərində düşdü. Aha, yel dərmanı buradaydı. Deyir, A-dan hansı istiqamətdə? Yel dərmanı A-dan olar şimal-şərqdə, yəni 45 dərəcəlik azimutla. 750 metr və şimal-şərq. Bu olacaq 29-cu sualın düzgün cavabı. Keçək 30-cu suala. Qeyd olunur ki, plandakı gölə ən yaxın horizontalın mütləq hündürlüyünün nə qədər olduğunu müəyyən edin. Planda, baxın, göl verilib və bizə deyir ki, plana yaxın olan horizontalın hündürlüyü. Kəsməni tapa bilərik? Bəli, tapa bilərik. Baxın, 145, 150. Deməli, kəsmə 5 metrdir. 145-dən aşağı düşərik. Bu olar 140 metr. Və baxın, gölə ən yaxın olan horizontal oldu. Bu, yəni 140 metr. 30-cu sualın daha doğrusu düzgün cavabı da olacaq. Deməli, 140 metr. Dərs izahımız bura qədər. Növbəti videoda ikinci sınağın izahını sizlərə təqdim edəcəm. Diqqətiniz üçün, izlədiyiniz üçün təşəkkür edirəm.